Salam, mənim adım İsmaildir, 43 yaşım var, gözümdə pitriyum xəstəliyi vardı. Günel doktora müraciət elədim, Günel doktor mənim gözümü əməliyyat elədi, gözümdə sulanma, qızarma, belinə isə batma vardı. Günel doktor mənim gözümü əməliyyat elədi, əməliyyatım çox yaxşı keçdi, indi şükür yaxşıyam. Kimin gözündə nə problemi varsa Günel doktora tövsiyə eləyirəm.